ünskam dilimizin ədəbi normaları da öz yerində, bunu da qoruyub saxlamalıyıq. Həmçinin də siz daha yaxşı bilirsiniz, sözlərin də qorunub saxlanması, qədim sözlərin və yeni gələn sözlərin köhnələri kənarlaşdırmaması da bir tərəfdən e. bir kompleks yaradan məsələdir. Necə fikirləşirsiniz? Azərbaycan dili siz bu tarixi prosesləri yaxından izləmisiniz. Hansı səviyyədə öz belə deyək, dil strukturunu qoruyub saxlayıb? Hər biriniz rəhbərtən salamlayıram. Ə, Azərbaycan dili əslində çox zəngin dildi. Dilimizin lüğət tərkibdə çox zəngindir. Və çox doğru qeyd edirsiniz ki, dilin lüğət tərkibinin zənginləşməsi yolları yalnız yeni və kürkoranı almaz sözlər hesabına olmamalıdır. Bəzən biz dediyiniz kimi dialekt sözlərlə əsasında dilimizi formalaşdırmalıyıq, dilimizin lüğət tərkibini zənginləşdirməliyik. Bəzən yeni söz alma prosesində də düşünməliyik ki, yeni gələn söz dilimizdə artıq mövcud olan və vətəndaşlıq hüququ qazanan sözü çox tez vaxtda sıxışdırıb çıxaracaq mı? Bax bu çox ciddi məsələdir. Çünki e, dili əslində e, dildən istifadə edən bir xalq var, millət var və biz nə qədər istəsək də müəyyən bir dar auditoriyada, çox 2-3 e, nəfərlik auditoriyada hansısa bir sözü tətbiq etmək istəsək də bu elə-belə -elə məsələ deyil. Çünki illər boyu təfəkkürümüzdə formalaşan sözlər var və yeniləşən sözlər var. Əlbəttə ki, qloballaşan dünyada biz də müəyyən e, xalqlardan, dillərdən söz alırıq, söz veririk, amma bu prosesin özündə də bir ciddi şəkildə tənzimlənmə getməlidir. Buna görə çox təşəkkür edirəm ki, çox vacib və əhəmiyyətli məsələyə toxunursunuz. Azərbaycan dilinin qrammatik qanuniyyətlərinə gəldikdə demək istəyərdim ki, yəqin bilirik ki, bizim dilimiz aqrefitativ dildir və bu dildə daha çox şəkilçiləşmə prosesi, şəkilçilərin üzərinə böyük funksiya düşür. Ona görə bu şəkilçilərdən məqamında, yerli yerində istifadə etmək bacarığı olmalıdır. Dilimizin çox sabit sintaktik konstruksiyası var. Dilimizdə söz sırası sabittir. Hansı cümlə üzündən sonra hansı gəlməlidir? də sözlərin ə, sıralama prosesi var. Buna ciddi fikir verməlik və dəfələrlə vurulunduğu vurul, kimi leksik norma deyilən bir normamız var ki, bayaqdan qeyd etdiyiniz kimi televizya dili var, mətbuat dili var və televiziyada ünsiyyət prosesində bu məsələlərinin hamısı nəzərə alınmalıdır və əlbəttə ki, bu prosesdə ən büyük məsuliyyət kitabın farmaseva vasitələrin maddələrin üzərinə düşür. Bə. Hə. Sevinç xanım, bir sual mənim üçün həmişə maraqlıdır. Ə, eşitmişdin bir dövr məlumat almışdın bu barədə. Sadəcə yeni qaydalar nədən ibarətdir bunu bilmək istəyirəm. Azərbaycan dilinə yeni sözlər daxil olar ikən nələr əsas götürülür? Yəni o söz nəyə görə dilimizə daxil olur və ya daxil olur? Müxtəlif sahələrdə təbii ki, əməkdaşlıq olur xalqların siyasi, iqtisadi, mədəni mm -hmm. əlaqələr zəminində. Əgər hər hansı bir dilimizə daxil olan söz birbaşa da onun qarşılığı dilimizdə yoxdusa, hər hansı bir texniki vasitəsin vasitəylə müəyyən bir cihaz vasitəsilə onun adı kimi daxil olursa, ilk növbədə termin kimi daxil olursa, bunların hamısı bir-birindən fərqli məsələlərdir. Mm -hmm. Əgər dilimizdə onun qarşılığı yoxdursa, biz həmin sözü qəbul edirik, müəyyən müddətdə istifadə edirik yaradıcılıq prosesi burada ciddi e, rol oynayır. Əgər onun e, qarşılığını verən hər hansı bir söz və ya ifadəni təklif edə bilirsə və bu uğurla alınacaqsa, bu əlbəttə ki, dilimizin lüğət tərkibinə daxil ola bilər. Əgər uğurla alınmayacaqsa, onda ə, daxil olan söz müəyyən müddətə artıq dilimizdə qala bilər və zaman keçdikcə vətəndaşlıq qazana bilər. Bilirik ki, dilimizdə əsrlər boyu ərəb və fars təsiri var, rus və Avropa dillərindən alınma sözlər var. Bunların hamısı uğurlu olmadı. Amma dilimizdə uğurlu olan və bu gün vətəndaşlıq qazanan sözlər var ki, biz artıq bunlardan hətta öz sözlərimiz kimi istifadə edirik. Hı -hı. Və sensumuz bizim qədimi amma bizə məxsus olan sözlərin nə qədər məşhur olub-olmaması, nə qədər tələbatlı olub-olmaması məsələsi də burda vacib nüansdır və mən qorxuram ki, gələcəkdə söz ehtiyatı sözünün əvəzinə verbal additivlik desinlər. Buna Bəli, buna görə də belə bir belə bir tendensiyanın da qarşısını almaq Bəli. son dərəcə vacibdir. Siz məsələləri daha yaxından izləyirsiniz. Nələrə Hı -hı. ehtiyac var? Nə etmək lazımdır bunun üçün? Bunun üçün ciddi şəkildə mütaliə etmək lazımdır. Aha. Bunun üçün Azərbaycan ədəbiyyatı çox zəngindir. Bizim çox zəngin ədəbi nümunələrimiz var. O ədəbiyyatdan istifadə etmək lazımdır. Bunun üçün xüsusilə 60-70-80-ci dövr ədəbiyyatı e, siz nəzər yetirsəniz artıq bu kifayət edir ki, bizim o dövr yazıçılarımızın o qədər gözəl, axarlı bir üslubu var, tərzi var ki. Amma çox təəssüf edirəm ki, bu gün Azərbaycan ədəbiyyatında elə proseslər gedir ki, hətta biz düşünürük ki, bu bizim dilimizə xüsusan cümlədirmi? Bu cümlə Azərbaycan dilində ümumiyyətlə mövcuddurmu? Bax bu məsələdə söz yenə də burada ağırlıq bizim ziyalılarımızın üzərinə düşür. Burada ziyalı qüvvələrimizdən, məsələn, yazıçılarımızdan, söz ustadlarımızdan, söz ustalarımızın lüğət tərkibindən, onların üslubundan, onların tərzindən ə, məqamında istifadə etmək lazımdır və onların köməyinə ehtiyacımız var. Ona görə də bu gün etirazını bildirən his, belə deyək də yazıçılarımız var ki, biz bu yaxınlarda da məqam müzakirələrdə iştirak etdim və mən çox alğışlıyıram ki, artıq bu gün Azərbaycan dilinin bilisiz dil çox zəngindir, amma dildən istifadə etmək məharəti, bacarığı necədir? Və biz bu gün dilimizi sevə bilərikmi? Biz vətəndaşlıq təsəvvür keçişliyi ilə bu sevgini qoruya bilərikmi? Dilimizi düzgün tətbiq edə bilərikmi? Bax bu məsələ çox ciddi məsələdir ki, bunun barəsində düşünməliyik. Dilə toxunmaq olmaz, dil onsuz da toxunulmazdır, sabitdir. Amma nitiklər söhbət gedədilər. Bu artıq fərdidir, şəxsidir və biz hər birimiz öz, özümüzün özümüzün subumuzu əslində özümüzün nitqimiz kimi ortaya qoymuş oluruq. Bax bu məqama diqqət yetirmək lazımdır ki, ən ciddi məqam bax budur. Bəs bizim dilimizdə o qədər sözlər var ki, onlar gündəlik olaraq istifadə olunmur. Məsəl üçün qələbəlik. Bəli. Qələbəlik adlı bir söz var. İnsanları çox toplaşdıran bir məkan, mən səhv etmirəmsə, səhvim varsa düzəldin, qələbəlik adlandıra bilərik. Məsəl üçün pişbaz sözü var bizim dilimizdə. Qonaq qarşılamaq mənasına Bəli. gəlir. Bəli. Amma heç vaxt bu sözlərdən istifadə eləmirik. Mənim sizdən soruşmaq istədiyim nədir? Əgər bu qədər alternativlər varsa, dilimiz bu qədər zəngindir isə, biz həmin o sözləri də cəmiyyətdə geniş yaymaq üçün, onlara bildirmək üçün hansı vasitələrdən istifadə edərik? Görün nə qəşəng səslərdir. Pişbaz Belə, əslində mən deyim ki, arfoqrafiya lüğətimizdə, qələbəli söz artıq lüğətimizdə var. Bu gün istifadə etməliyik, edirik və bilirsiz necədir? Burada da hər bir kəsin özünün özümüzə məxsus dilimizin lüğət tərkibimiz var. Bazamız var biz belə deyirik. Hı -hı. Bax onu e, zənginləşdirmək lazımdır. E, mən yenə də mütalənin üzərinə gələcəm. Orta məktəblərdən biz bunu təlqin etməliyik. Biz e, məktəblilərə sinfdən xarij oxu dərslərini verəndə mütləq öz yazıçılarımızın, öz əsərlərimizə, tərcümə olunmuş mətnlərə deyil, məs öz əsərlərimizdən olan hissələrə üstünlük verməliyik. Parçalara üstünlük verməliyik ki, dediyiniz sözlər əlbəttə ki Azərbaycan dilində içərisində alınma sözlər də var. Artıq dediyiniz kimi işlək, ümumişək sözlər də var. Hı. Burada məqsəd ondan ibarətdir ki hər gün özümüz üçün 3 4 5 yeni cümlə belə deyək də sözlərdən istifadə etməklə və ya hətta hər hansı bir bədii ədəbiyyat oxumaqla o sözlərin qeydiyyatını aparırıqsa və bunu öz aranızda da edə bilərsiniz. Bunu edəcəksiniz, əlbəttə, qarşıdakının da dilinin lüğət tərkibi zənginləşəcək. Özünüz də elə bir ki bu bir təcrübədir. Bunu tətbiq edin və görün ki nə qədər biz kamilləşəcəyik, zənginləşəcəyik və s dərs sens xanım gözəl gədətiz həm də o tərcümə olunan kitablar məsələsi Bəli. bəzən mənim özüm də qarşıma çıxıb bu tərcümə olunan kitablar bəzi hallarda çox müasir sözlərdən istifadə olunur Bəli. və onların alternativinin olduğu halda Mən də yenə də oxuyuram, amma bir müddətdən sonra mənim yaddımda qalan hələ o müasir formada olandı. Bəli. O ə, ə, əvvəlki versiyası da, yəni doğma versiyası da olanı olsaydı, daha ə, həm daha insana yaxındır mənə baxımından sənin qeyd etdin o pişbaz və digər məsələlər, həm də ə, yadda qalan bir sözlərdə. Və siz həm də ə, bu məsələnin necə agitasiya olunması, agitasiyada aparılması, arzusu <laughs> sözlə <laughs> necə tətbiq olunmasının vacibliyindən qeyd etdiniz. Hansı formada edilməlidir və təhsil məsələsi. Son dərəcə vacibdir. Evet. Sizin ə, fikirlərinizlə, fikirlərinizi paylaşıram və müəllimlərin bu məsələdə rolunu sizdən almaq istərdik. Üstəgəldə təhsil məsələsində həm orta, həm də ali təhsil məsələlərində nələrin, hansı problemləri görürsüz siz və bunları hansı formada düzəltmək olar? Əlbəttə təhsil millətin gələcəyidir. Bizim millətimizin gələcək təmsilçiləri olan gənclərimizi biz yetişdiririk və düşünməliyik ki, orta məktəb müəllimləri məsələn qarşılarına belə bir məqsəd qoymalıdırlar ki, mən gələcəyin bir natiqini yetişdirirəm. Bu müəllim olsa da, sənətkar olsa da, müxtəlif sahəni təmsil etsə də, bu şəxsi mən artıq natiq kimi yetişdirməliyam. Gələcəkdə o özünün peşəsinin gözəlliyindən bəs edəndə, özündən bəs edəndə, öz kimliyini ortaya qoyanda öz nitqi ilə tanınmayacaq. Və ali məktəb müəllimləri isə ümumi istiqamət verirlər. Bilirsiniz ki 2013-cü ildən sonra məlum dövlət fərmandandan sonra bütün ali məktəblərdə litmələyyət fənləri fənnli tədris olunmağa başladı. Burda məqsəd də oydu ki, bütün sahələrdə ixtisaslaşan tələbələrimiz danışa bilsinlər, onların danışıq bacarığı olsun. Və əbilsiz deyirlər hər kəs öz dilinin altındadır və hər kəs öz nitki ilə tanınır. O kəs xoşbəxtdir ki, bu dildə bu görkəmli, bu gözəl, bu zəngin dildə mükəmməl danışıq başarığına malikdir. Və o kəs xoşbəxtdir ki, ömrünün sonuna qədər öyrənəcək, öyrənə-öyrənə gedəcək özünün kəmilləşməsi üçün, özünün nitqinin kəmilləşməsi üçün. Həç kəsdən utanmadan özünün qeydiyyatına aparacaq mütaliəsini edəcək. Bilirsiniz, bu artıq bir təbliğatdan əlavə özün insanın özünün istəyindən irəli gəlməlidir məsələdir ki. Bu cür təfəkkür. Bəli, məsələn bu gün televizya ən vacib təbliğat vasitəsidir. Əgər siz öz nitqinizi düşünürsünüzsə, özünüzün dəvət etdiyiniz qonaq belə ekspert belə sizi artıq düşündürməlidir ki, dəvət etdiyin insan necə danışacaq? Onun danışığında o necə təqdim olunacaq? Əlbəttə o qonaq da özü düşünməlidir ki, mən verilişə gedirəm, özümü təqdim edəcəm, təmsil olduğum cəmiyyəti təqdim edəcəm. Və bu asıllıqlar mən düşünürəm ki, bizim dilimizin zənginləşməsi üçün də, nitqimiz üçün də əlbəttə ki, vacib məsələlərdir bir məsələni də sizdən soruşum, Sən xanım, qısa olaraq sizin fikrinizi almaq istərdim. İndi e, yeni texnologiyalar tətbiq olunur, yeniliklər çoxdur. Nə bilim, bir rəssamla tutmuş, digər sahələr, nə qədər e, telefonlarına qədər, digər məsələlər və e, elə bir fikir e, şəxsən mənim üzündə də yaranır ki, bizim söz bazamız genişlənir, genişləndiycə genişlənir və bu söz bazasını həzm eləmək də bir o qədər də çətinləşib Hı -hı. və bəs bu yeni gələn sözlərin alternativi olmadığı təqdirdə. Sizin söhbətimizin əvvəlində danışdığımız məsələ, Hı -hı. ki, o yeni sözlərin digər sözləri kənaralaşdırmaması üçün, hansı ki, aktiv şəkildə istifadə olunacağı və avtomatik olaraq olanı da olmayanda kənaralaşdıracaq. Nəyi etməyə məsləhət görürsüz? Elə burda da mütaliəyəmi və təhsil sayısına bir köklənmək lazımdır yoxsa ayrı metodlar var? Burda bilisiz müxtəlif sahələrdə ixtisaslaşmaq üçün treyninglər təşkil olunmalıdır, kurslar təşkil təşkil olunmalıdır. Tutaq ki, jurnalistlər, əgər televiziyaya gələcəksə, onları müəyyən sahədə ixtisaslaşmaq üçün təcrübəli peşəkar insanlar tərəfindən onların təlimləri aparılmalıdır. Amma baxır ki, bunu kim edir? Hansı, məsələn, elə kurslar var ki, biz onları izləyirik, onların fəaliyyətini izləyirik. Orda təmsil olunan insanlar çox təəssüflə deyəcəm ki, özləri danışa bilmirlər. Qısurla danışırlar və yaxud Azərbaycan dilinin normalarına rəyyət etmirlər onların yetişdikləri, onların o təhsil keçdikləri insanlar necə olacaq? Deməli gələcəkdə bu insanın səhfini o insan artıq mətbuata aparacaq, kütlənin informasiya vasitəsilə, televiziyaya, radio məkanına aparacaq. Buna görə də son dərəcə diqqətli olmalıyıq ki, kimdən öyrənirəm, nəyi öyrənirəm? E, və bu dili, bilirsiniz, e, zənginləşdirmək üçün, lüğət zənginləşdirmək üçün birinci növbədə o meyar düzgün seçilməlidir ki, ölçü düzgün seçilməlidir ki, hardan, hansı məqamda qaldı ki, sözlərdən də tamamilə doğru qeyd edirsiniz ki onlar alternativ şəkildə müəyyən müddətdə iştirak paralel şəkildə istifadə oluna bilərlər hansını zaman göstərəcək ki, dilin daşıyıcısı olan xalq hansını seçəcək. Burda isə tələffüz məsələsi əsasdır. Asan tələffüz, doğru tələffüz. Bilirsiniz ki, bizim arfəopiya normalarımız təsdiq olundu Azərbaycan Respublikasının Nazirlər Kabineti tərəfindən. Və bu normalara uyğun şəkildə tələffüz etməliyik, arfoqrafiya qaydalarına uyğun şəkildə yazmalıyuq və Azərbaycan Respublikasının Nazirlər Kabineti tərəfindən təsdiq edilmiş normalar çərçivəsində yazıb oxumalıyıq, tələffüz etməliyik. Əs əsas odur ki, bu dilimizi sevək, onu qorumağı bacaraq.